Bugünlərdə Ermənistan parlamentinin buraxılacağı və iyunun 20-sində yeni parlament seçkilərinin keçiriləcəyi gözlənilir. Ermənistanın keçmiş prezidenti Robert Koçaryan da seçkilərə qatılıb. Dünən mayın 9-unda Ermənistanda təxminən 9000 nəfərlik miting keçirib. Bəs bu seçkilərdə Koçaryanın şansı nə qədərdir? Yerevandakı Regional Araşdırmalar Mərkəzinin rəhbəri Richard Qriqasyan hesab edir ki, Koçaryan öz gücünü şişirdərək cəmiyyətə təqdim edir. President Koçaryan has never won a free and fair election. Keçmiş prezident Koçaryan heç vaxt azad və ədalətli seçkilərin qalibi olmayıb. Qarşıdan gələn seçkilərin isə ədalətli keçilməsi ehtimalları Koçaryanın qalib gəlmək şansını daha da azaldır. Ümumiyyətlə, insanlar, cəmiyyət siyasi arenadakı hər kəsdən bezib. Amma Paşinyan və onun komandasını cəmiyyətin 30%-ə qədəri dəstəkləyir. Bu elə də çox deyil, amma müxalifəti dəstəklənənlərdən daha çoxdur. Müxalifətin həqiqi dəstəkçisi demək olar ki, yoxdur. Richard Qriqasyan deyir ki, 44 günlük Qarabağ müharibəsindən sonra Ermənistanın daxili siyasətində gərginlik var. O hesab edir ki, cəmiyyətdə Paşinyan hakimiyyəti ilə bağlı fikirlər haçalanıb. Amma o, hətta belə bir durumda da Koçaryanın hakimiyyətə qayıdacağını real hesab eləmir. Deyir ki, onun nüfuzu çox aşağıdır, korrupsiyada ittiham olunur, barəsində cinayət işi açılıb. Ermənistandakı başqa bir siyasətçi Aleksandr Skandaryan deyir ki, cəmiyyətdə fərqli fikirlərin olması, fərqli siyasətçilərin dəstəklənməsi normal haldır. Onun fikrincə, bütün bunlar Koçaryanın şansının olmadığı anlamını vermir. Onun parlamentə düşmək şansı haqda indi fikir bildirmək tezdir. Rəsmi olaraq seçki kampaniyası hələ heç başlamayıb. Koçaryanın şansını elə yüksək qiymətləndirmirəm, amma az da qiymətləndirmirəm. Ermənistan-Azərbaycan cəmiyyəti deyil. Burada cəmiyyət fərqli siyasətçiləri dəstəkləyir. Hər şeyi seçkilər həll edəcək. Xüsusilə müharibədən sonra Ermənistan cəmiyyəti iflic hala düşüb. Əminəm ki, Koçaryan əhəmiyyətli dərəcədə səs toplayacaq. Amma qalib gələ biləcəkmi? Bax, bu haqda bir söz deyə bilmərəm. Ermənistanda anti-müharibə fəalı Georgi Vanyanın fikrincə isə baş nazir postuna mümkün namizədlər arasında xalqın güvənə biləcəyi bir nəfər də yoxdur. Onun fikrincə, hazırda baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan vətəndaşların etibarını itirib. Keçmiş prezident Robert Koçaryan isə baş nazir olarsa cəmiyyəti daşnaqların idealına doğru sürükləyəcək. İnsanlar siyasi oyunlardan tükənib və beziblər. Ermənistan cəmiyyəti heç kimə dəstək vermir. Həmişə olduğu kimi pis ilə daha pis arasında seçim edəcək. Bu məntiqdə Koçaryan məğlub olmalıdır. Seçicilərin Nikol Paşinyana bir çox sualları var. Bir sıra səbəblərə görə o vətəndaşların etibarını itirdi. Amma insanlar əvvəlki hakimiyyətdən təngə gəldiklərini sübut etmək üçün Paşinyanı dəstəkləyəcəklər. Digər bir amil də Ermənistandakı seçki prosesinin etibarsızlığıdır. Heç kimə sirr deyil ki, bizim 4-cü hakimiyyətimiz yoxdur və seçkiləri izləyə biləcək bir vətəndaş cəmiyyəti yoxumuzdur. Əslən Qarabağdan olan 67 yaşlı Robert Koçaryan 1998-ci ildən 2008-ci iləcən Ermənistana rəhbərlik eləyib. O, 1990-cı illərin əvvəllərində Qarabağda Azərbaycanla savaşan erməni qüvvələrinə rəhbərlik eləyənlərdən biri olub. Ermənistanda ona qarşı cinayət işi üzrə məhkəmə prosesi gedirdi. O, korrupsiyada. 2008-ci ildə Yerevanda başlamış etirazların yatırılması zamanı 8 etirazcı, 2 polis əməkdaşının öldürülməsi ilə bağlı açılmış cinayət işlərində ittiham olunurdu. Özü bu ittihamları rədd edir. Bunu hazırki baş nazir Nikol Paşinyanın ona qarşı siyasi intiqamı adlandırır. Çünki həmin hadisələr zamanı tutulanlar arasında Ermənistanın indiki lideri Nikol Paşinyan da var idi. Politolog Richard Qriqasyan düşünür ki, seçkilərdə müxalifətin birləşməməsi onların şansını daha da azaldır. Belə ki, Robert Koçaryan seçkiyə Daşnak Sütyon partiyası və Dirçələn Ermənistan hərəkatı ilə vahid blokda gedəcək. Eks-prezident Serj Sarkisyan isə seçkilərə keçmiş Milli Təhlükəsizlik Naziri Artur Vanitsyanın Vətən Partiyası ilə vahid blokda qatılacağını bildirib. Ermənistanın Hakim Vətəndaş Müqaviləsi Partiyası isə seçkilərə müstəqil şəkildə qatılır. Keçən il sentyabrın 27-sində başlayıb 44 gün sürən Azərbaycanla müharibədən sonra Ermənistanda baş nazir Nikol Paşinyana qarşı kütləvi etirazlar başlayıb. Buna görə hökumət növbədən kənar seçki elan edib, seçkilərin iyunun 20-sində keçirilməsi planlaşdırılır.